Ondan sonra gəlirik növbəti suala. Biz bilirik ki, bizə link veriləndə bu linkdə ötürmə protokolu deyəndə birinci hansı protokol çəqird olunur? Bəli, HTTP burada informasiya ötürmə protokolu oldu. Onun üçün bu sual da çox rahat suallardan biridir. Yəni işıq yanır, yanmır, iki vəziyyət var. İkilici say sistemində 120-dən müxtəlif siqnal varsa, 120-yə yaxınlaşır, yaxınlaşır 128-ə. Bunda 27 şəklində yazanda hər simvolun içə bit düşür. 7 bit cavab məndə. Hansısa servis proqramlardır. Avastdır, Scan Diskdir, ondan sonra Demə, Avastdır, Scan diskdir, ondan sonra gəlir e, Zip proqramıdır, demə defragmentasiya proqramıdır. Bunlar hamısı gəlir servis proqramları. Ona görə cavab 2 4 5 7 cavab eləyəcək burada A bəndə. Sonra gəlir növbəti e, 14-cı suala. 14-cı sualda, ha, indi bu şəkil düşüb bunun üstünə. Üzrə sayın buna. Bunu, bunu dartıq da aşağı. NT vura və gedirəm ki, onu qəlipəyəsən suallar oynaya bilər. Bu sualda şəbəkə sualdır. sualdır. Qurğuların tərifləridir. Biz bilirik ki, qurğuları öyrənmək lazımdır. Qurğulardan başa nə sala bilər? Heç bir şey. Nəyi niyə bilər ki başqa qurğulardan? Təriflər də verilədi, bir-biri tapmaq lazımdır. Router, deməli, routerin vəsifəsi nədir? Müxtəlif protokolları birləşdirmək üçün istifadə olunur. Repeater təkrarlayıcıdır. Vəsifəsi nədir? Siqnalları bərpa edir, digər segmentlərə birləşdirir. Bəs bridge körpünün vəsifəsi nədir? Eyni protokolla işləyənləri birləşdirir. Marşrut nədir? Müxtəlif protokolla işləyənləri birləşdirir. Yəni konkret təriflərdir. Bunları öyrənmək için sizincin rahat olsun rahat şəkildə yaza bilərsiz. Deməli, növbəti sual deyir ki, C1 xanasına daxil edilmiş düsturu C5 xanasına qədər sürüşdürdükdə C4 xanasında hansı qiymət alınar? Bir bir xanalara köçürmək lazımdır. C1-ə yazılmır bu düstur. Bu düstur C1-ə yazılmır. Bunu mən C4-də gələndə sütun dəyişmirəm, düzdürmü? Sətir neyinir? Sətir 3 vahid artırır. Burada nə edəcəm? Qabağında dollar olmayan rəqəmlər 3 vahid artıracağam. Heç nə oldu. B dollar 1. Hüquqlar da getdi. A4 neçədir? 2-dir. 5 * 1 neçədir? 4'dür. 2-nin 4-əm olan nəyi edəcək? 8. Cavab nə eləyir? Cavab eləyir 8. Yəni bu da Excel-dən rahat sualların içərisinə aid olan bir sualdır. Bunun cavabı 8-dir. Bunu qaldır yuxarı 8 ilə görsənsinə. Cavab D bəndidir. Bax burada D-ni qeyd edir. Ondan sonra gəlir növbəti suallar. Bu da link yığma suallardan biridir. Yəni belə deyim də sizə, bu ikinci ikinci link sualıdır biz işləyirik. Yəni bu şey iki dənə eyni sual tipindən qoymağın heç bir mənası yoxdur protokol. O da protokoldur, bu da linklərin düzəldilməsidir. Mənasız bir şeydir. Yəni